Allah nə qədər zəhmət çəkən qardaşlarımız var, Allah onları ruh simvolu eləsin. Hər zaman balalarına halal zəhmətlə çörək yedirsin. Həmişə ailəsinin yanında başı uca eləsin. Namərdə möhtac qoymasın. Mərdi namərdə möhtac qalan dünyadayıq. Amma Allah həqiqətən deyirəm, bu qardaşları, bu zəhmətkeş qardaşlar ki var, əlləri, ayaqları, yəni baxırsan ki, pis gündədir. Yəni, nə bilim, qurban olum Allaha da. Yəni, insan bu günləri yaşamasa, heç vaxt bilməz ki, kasıbçılıq nədir. Ona görə də mən həmişə demişəm ki, ya Rəbbim, Rəsulullah, bu kasıbları heç vaxt namərdə möhtac qoyma günə. Daş ataq, qum ataq, dəmir ataq, ayağımız batsın, amma həqiqətən deyirəm, heç bir evin kişinin, evin asaqdalının namərdə möhtac qalmasın. Həmişə qurban oldum, bu kasıbların ruhsunu görsün.